Salam əziz tələbələr. Bildiyimizə görə koronavirus epidemiyasının Azərbaycan ərazisində geniş yayılmasının qarşısını alınması məqsədilə Respublikamızın ərazisində fəaliyyət göstərən təhsil müəssisələrinin təlim-tədris prosesi aprel ayının 30-una qədər dayandırılmışdır. Bununla əlaqədar olaraq bu və ya digər vasitələrdən istifadə edərək geri qalan mühazirələrimizi ev şəraitində sizə çatdırmağa bizə tövsiyə etmişdilər. Bunun üçün bizə köməklik göstərdiyinə görə Bakı Dövlət Rabitə Nəqliyyat Kollecinin rəhbərliyinə, sizin adınızdan və öz adımdan xüsusi təşəkkürümüzü bildirirəm. Və burada əsas məqsəd siz tələbələrin tədris proqramından geri qalmamağınızdır. Bugünkü mövzumuz tədris proqramına əsasən geri qalmış 4-cü mövzu üzrə dövlət quruluş formasıdır. Dövlət quruluş formasını keçməzdən əvvəl ilk öncə dövlət haqqında sizə məlumat vermək istərdim. Bildiyinizə görə dövlət sosial qrupun, xalqın iradə və maraqlarını ifadə etdirən, xüsusi dövlət aparatına malik olan cəmiyyətin siyasi hakimiyyətinin xüsusi təşkilatıdır. Dövlət və onun mexanizmi birdəfəlik və həmişəlik olaraq dəyişməz qalmır. Cəmiyyət inkişaf etdikcə, dövlət də inkişaf edir və fəaliyyət göstərir. Dövlətlə hüquq bir-biri ilə qarşılıqlı fəaliyyət göstərir. Dövlət hüquqsuz, hüquq dövlətsiz inkişaf edə və fəaliyyət göstərə bilməz. Hüquq isə məhz dövlətin müəyyənləşdirdiyi və sanksiyalaşdırdığı, məhz dövlətin gücü ilə qorunan hamı üçün ümumi məcburi davranış qaydalarının məcmusudur. Hüquq anlayışı hüquq ədəbiyyatlarında iki mənada verilir. Birinci, subyektiv hüquq. Bilirsiniz ki, hər kəsin doğulduğu andan ayrılmaz, bölünməz, toxunulmaz hüquq və azadlıqları vardır. İkinci, obyektiv hüquq. Yəni, hamı üçün ümumi məcburi olan hüquqlardır. Bilirsiniz ki, hər hansı bir müstəqil dövlətdən söhbət gedirsə, mütləq şəkildə o dövlətin özünə məxsus qanunları və özünə məxsus dövlət idarəçilik və dövlət forması və siyasi rejim forması vardır ki, bildiyimizə görə qanun, yadınıza salıram, yüksək səlahiyyətli dövlət orqan tərəfindən qəbul edilmiş, ən yüksək hüquqi qüvvəyə malik olan rəsmi yazılı sənəddir. Azərbaycan Respublikası ərazisində aşağıdakı qanunlar var. Birincisi, ali qanunumuz olan Azərbaycan Respublikasının konstitusiyası. İkinci, referendum yolu ilə qəbul edilmiş qanunlar. Üçüncü, Milli Məclis tərəfindən qəbul edilmiş qanunlar və Prezidentin fərman və sərəncamları. Bütün bunlarla yanaşı Azərbaycan haqqında ümumi məlumat verdikdə, biz Azərbaycanın demokratik, hüquqi və dünyəvi prezidentli respublika olduğunu bilirik. Eyni zamanda Azərbaycan hüquqi dövlətdir dedikdə, yəni aşağıdakı amilləri özündə əks etdirir. Hüququn aliliyi, hamının qanun qarşısında bərabərliyi, şəxsin dövlət, dövlətin şəxslə qarşılıqlı məsuliyyəti, məhkəmə hakimiyyətinin müstəqilliyi və hər bir müasir dövlət hüquqi dövlətin hesab olunur. Konstitusiyanın 7-ci maddəsinə əsasən Azərbaycan dünyəvi dövlətdir. Yəni, Azərbaycanda din dövlətdən ayrıdır. Hər kəs dini etiqadını seçməkdə azaddır. Qanunləşdirilmiş, rəsmiləşdirilmiş Azərbaycanda din yoxdur. Hər kəs sərbəst şəkildə istədiyi dini seçə bilər. Eyni zamanda Azərbaycan təhsili də dünyəvili xarakteri daşıyır. Bütün bunlarla yanaşı, əziz tələbələr, dövlət haqqında ümumi məlumatdan sonra biz hər hansı bir dövlətin simasını açmaqdan ötəri, biz mütləq şəkildə onun hansı formaya məxsus olduğu, idarəçiliyi, siyasi rejimi hansı olduğunu biz onu bilməliyik. Və o həmin dövlət haqqında təsəvvürümüz olmalıdır. Və belə ki, Azərbaycan unitar respublikadır dedikdə və Azərbaycan unitarizminə xüsusiyyətləri hansıdır və yaxud da Rusiya Federasiyasında hansı xüsusiyyətləri var və yaxud da Rusiya Azərbaycandan nə ilə fərqlənir? Bu kimi suallara bugünkü mühazirəmizdə mən aydınlatma gətirəcəm. Dövlət quruluşu özündə 3 ünsürü birləşdirir. Yəni, dövlət forması, üzr istəyirəm, dövlət quruluşunu, dövlət idarə etmə formasını
və dövlətin siyasi rejim formasını. Dövlət quruluşu dedikdə dövlətin ərazi əlamətinə görə müəyyən olunmuş hissəsidir. Ərazi əlamətinə görə məhz hüquqi aspektdən yanaşsaq, bu baxımdan dövlət öz hüquqi statusunu digər dövlətlərdən fərqləndirir. Unitar dövlət vahid tək deməkdir. Ərazisi inzibati ərazi vahidlərindən ibarətdir. İnzibati ərazi vahidi nədir? Rayon, şəhər, kənd, qəsəbə və nadir hallarda muxtar dövlət. Sual verə bilərsiniz ki, məlumə, bəs Azərbaycan unitar dövlətdir və muxtar respublika Azərbaycan tərkibində Naxçıvan. Nəyə görə bəs muxtariyyət Azərbaycan Respublikasında hər hansı bir dövlət müstəqil olaraq bir başqa bir dövlətdə fəaliyyət göstərir? Bu əsla bu aspektdən yanaşaraq mən sizə deyirəm ki, ümumiyyətlə tək Azərbaycan deyil, bütün hüquq dövlətlərində də bu belədir ki, digər dövlətlərdə də bu xas xüsusiyyət vardır ki, hər hansı bir unitar dövlətin ərazisində muxtar dövlətin olması həmin dövlətin unitarizminə xələl gətirmir. Unitar dövlətin xüsusiyyətləri aşağıdakılardır. 1. Vahid konstitusiyası var. Vahid maliyyə kredit pul sistemi var, vahid vətəndaşlığı var, vahid hüquq sistemi və məhkəmə sistemi vardır. Unitar dövlət 3 qrupa bölünür. Mərkəzləşdirilmiş unitar dövlət, mərkəzləşdirilməmiş unitar dövlət, nisbi və az mərkəzləşdirilmiş, digər hüquq ədəbiyyatlarında bu qarışıq unitar dövlət kimi adı gedir. Yəni, qarşınıza çıxsa, yəni bunu çaşdırmayın. Və qarışıq unitar dövlət. Mərkəzləşdirilmiş unitar dövlətdə yerli idarəçilik mərkəz tərəfindən təyin edilmiş şəxslər tərəfindən idarə olunur. Azərbaycan bu tip dövlətdir. İkinci, mərkəzləşdirilməmiş unitar dövlət. Bu dövlətdə yerli idarəçilik mərkəz tərəfindən təyin edilmir, yerlərdə bələdiyyə orqanları fəaliyyət göstərir. Üçüncü, qarışıq unitar dövlət. Belə dövlətlərdə yerli idarəçilik həm mərkəz tərəfindən təyin edilmiş şəxslər, həm də yerlərdə bələdiyyə orqanları fəaliyyət göstərir. Beləliklə, dövlət quruluş formasının ikinci qolu olan federativ dövlətdən danışmaq istərdim. Federativ dövlət unitar dövlətə nisbətən biraz mürəkkəb, daha mürəkkəb formalı quruluş forması hesab olunur. Mənası birlik, ittifak deməkdir. Unitar dövlətdən fərqli olaraq, federativ dövlət ərazisi siyasi ərazi vahidlərindən ibarətdir. Unitar dövlətdə ərazisi inzibati ərazi vahidlərindən ibarətdir. Hər federasiya subyektinin öz vətəndaşlığı, maliyyə kredit pul sistemi, konstitusiyası və vətəndaşlığı olur. Lakin buna baxmayaraq, bütün bunlar, bütün qeyd etdiyim bu aspektlər mütləq şəkildə hər hansı bir federativ subyektdə varsa, mütləq şəkildə federal dövlət orqanlara tabi olmalıdır. Uşaqlar, dediyimə görə, dövlət forması özündə ikinci aspekti, dövlət idarə etmə orqanı formasını özündə birləşdirir. Beləliklə, ənənəyə görə dövlət idarə etmə formasının iki qolu vardır. Monarxiya və Respublika. Respublika ictimai iş deməkdir. Hərfi mənası ictimai iş deməkdir. Dövlət hakimiyyətinin əhali tərəfindən müəyyən müddətə seçilən seçkili orqanlarının həyata keçirdiyi idarə etmə formasıdır. Aşağıdakı xüsusiyyətlər vardır. Birinci, dövlət başçısının müəyyən müddətə, dövlət başçısı eyni zamanda dövlət hakimiyyət orqanlarının müəyyən müddətə seçkiliyi. İkincisi, dövlət başçısının və dövlət hakimiyyət orqanlarının şəxsi mülahizələrlə deyil, xalqın iradəsi əsasında seçilməsi. Və üçüncü, dövlət başçısı və dövlət hakimiyyət orqanlarının hüquqi məsuliyyəti. İdarə etmə forması iki qrupa bölünür. Monarxiya və Respublika. Monarxiya elə idarə etmə formasıdır ki, burada dövlət başçısı öz vəzifəsini, dövlət başçısı öz vəzifəsini irsən alır və ömürlük olaraq varisinə ötürür. Üç qolu var, üç növə bölünür. Mütləq monarxiya, dualist monarxiya və parlamentli monarxiya. Mütləq monarxiya
adından göründüyü kimi monarx dövlətə başçılıq edir, həm hüquqi, həm faktiki cəhətdən. İkinci, dualist monarxiya, dua iki sözündən götürülmüşdür. Yəni burada həm parlament, həm konstitusiya, həm də monarxın iştirakı vacibdir. Üçüncü, parlamentli monarxiyada eyni zamanda həm konstitusiya, həm parlament vardır, lakin monarx faktiki cəhətdən var. Hüquqi cəhətdən monarxın heç bir yəni hüquqi cəhətdən heç bir proseslərdə iştirak etmək hüququna malik deyil. Eyni zamanda veto qoymaq hüququna malik deyil. Hər hansı bir qanunun qəbul edilməsində monarxın etirazı var, parlamentin qəbul etməsi vacibdir. Mütləq şəkildə parlament həmin qanunu qəbul edir. Yəni monarx veto hüququndan məhrumdur. İkinci qol olan prezidenti respublikadan danışmaq istərdim. Yəni prezidenti respublikadan danışmaq istərdim. Yəni yenidən qayıdıram o mövzuya. İki qolu var dedik. Parlamentli respublika və prezidentli respublika. Parlamentli respublika adından göründüyü kimi burada dövlət idarə etməsində başlıca rol parlamentə məxsusdur. Hökumət parlament qarşısında kollektiv məsuliyyət daşıyır. Yəni bütünlükdə bütün qanunverici, yəni bütünlükdə hər bir dövlət hakimiyyət orqanlarının idarə olunmasında və hökumətin parlament qarşısında məsuliyyəti, kollektiv məsuliyyət daşıması məhz parlamentli respublikanın ən başlıcası xüsusiyyətlərindən biridir. Eyni zamanda prezidentli respublikada eynən dövlət başçısı bütünlükdə dövlət hakimiyyət orqanları prezidentə məxsusdur və hökumət məhz prezident qarşısında kollektiv məsuliyyət daşıyır və prezidentli respublikada hökumətin prezident qarşısında kollektiv məsuliyyət daşıması onun başlıca ünsürlərini, yəni daha onu digərlərindən fərqləndirir. Bildiyimizə görə Azərbaycan Respublikasının konstitusiyası ölkəmizdə prezidentli respublika üsul idarəsini təsbit etmişdir. Belə ki, Azərbaycan prezidentli respublikadır. Və Azərbaycan Respublikasının prezidenti Azərbaycan xalqı adından danışmaq və müraciət etmək hüququna malikdir və eyni zamanda Azərbaycanın vahidliyini təcəssüm etdirir və Azərbaycanı xarici və daxili münasibətlərdə təmsil edir və Azərbaycan xalqının, Azərbaycan dövlətinin bölünməzliyinin, bütövlüyünün yeganə təminatçısıdır. Azərbaycan Respublikasında Azərbaycan Respublikasının prezidenti dövlət başçısı Azərbaycan dövlətinin varisidir. Yəni varisliyini edir. Bu o deməkdir ki, Azərbaycan Respublikası 1918-ci il mayın 18-dən aprel ayının 29-una qədər fəaliyyətdə olmuş Azərbaycan Respublikasının varisidir. Və dövlət hakimiyyət orqanları bölməsini məhz Azərbaycan prezidentli respublikadır və Azərbaycanın prezidentinin konstitusiya hüquqi statusu bölməsini mən gələn dərsimizdə sizə izahatını verəcəm. Yəni bunu bu mövzunu mən yəni burada bitirirəm. Yəni prezident haqqında ümumi məlumatlar, yəni Azərbaycan bildiyimizə görə dövlət hakimiyyəti, hakimiyyətin bölünməsi prinsipinə əsaslanmışdır Azərbaycanda. Qanunverici hakimiyyət məhz Milli Məclis, icra edici hakimiyyətimiz prezident, məhkəmə hakimiyyəti hakimiyyətin müstəqil qoludur. Bu mövzunu yəni bir-birindən qarışdırmamaq məqsədi ilə mən bu mövzunu ayırıb, yəni dövlət yəni proqramına, yəni bizə tərtib olunan, kollecimizdə tərtib olunan proqrama əsasən gələn dərsimizdə mən dövlət hakimiyyət orqanları haqqında sizə daha da geniş məlumat verəcəm. Və dövlət formasının üçüncü qolu olan siyasi rejim formasından danışdıqda biz dövlətin demokratikliyi və antidemokratikliyi siyasi rejim olduğunu bilirik. Yəni, yəni bunu digər politologiya mövzuları dərslərimizdə və ya və s. bunu keçmişik bilirik. Və siyasi rejim dedikdə, demokratik dövlət dedikdə, məsələn, mən deyirəm Azərbaycan demokratik dövlətdir. Bu özünü nədə bildirir, nədə göstərir? Biz nədə bilirik ki, Azərbaycan demokratik dövlətdir? İnsan və vətəndaş hüquq azadlıqları qorunur, müdafiə olunur. Azərbaycanda seçmək, vətəndaşa seçmək və ya seçilmək hüququ verilir. Daha sonra parlament var, dövlət
cəmiyyətin bütün sferasına müdaxilə etmir. Antidemokratik rejim isə demokratiyanın tamamilə əksidir. Yəni, insan vətəndaş hüquq azadlıqları boğulur, müdafiə olunmur. Daha sonra dövlət cəmiyyətin bütün sferasına müdaxilə edir, parlament yoxdur. Vətəndaşa seçmək və ya seçilmək hüququ verilmir. Beləliklə, uşaqlar, mühazirəmiz burada yekunlaşır. Müəyyən texniki problemlərə görə mən mühazirəni daha geniş formada sizə çatdıra bilmədim. Lakin sizə ən vacib olan, yəni mühazirəmizdə ən vacib olan nüansları mənə elə gəlir ki, aydınlığını sizə verdim. Hamınıza uğurlar. Evdə qalaraq vaxtınızdan səmərəli istifadə edin. Evdə qalın, sağlam qalın. Gələn mühazirəmizdə görüşənədək. Sağ olun, uşaqlar.